Ayben Zəliyeva 27 ildir köçkün həyatı yaşayır. Deyir ki, bu 27 ildə çəkmədiyi əziyyət qalmayıb. 12 yerə köç köçdük, valla. Bərdədən o yer qalmadı biz ora, bax o uşaqlarla. Çox pis vəziyyətdə gəldik, çıxdıq bura. Nəyimiz var qaldı, çox pis vəziyyətdə oldu. Bizim kəndimiz həddindən artıq erməni ilə yaxın idi deyim. Onlar bizi görürdü, biz o, biz de laf yaxın idi. Heç qoymurdular ki, pləkəndən uxarı ki, evə çıxaq. Biz axırıncı elə valla evdə mən çıxdım. Biz gözümüzün qabağında yandırdılar evimizi. O dolu evdən mən bir qaşıq götürmədim, balalarıma su içirdim. Aybəniz Əliyeva deyir ki, iki mərtəbəli böyük evini qoyub, köçkün düşəndən sonra yataqxanadakı bircə otaqlı mənzilində 4 uşağını böyütməli olub. Bax, burada valla nişan diləmişəm, toy diləmişəm, bax, əskərə yola salmışam hamısını burada. Çox bir vəziyyətdə saxlamışam da, demək olar ki, onları bir zülümlə saxlamışam. Derim də, onlar 5 yaşlarını burada tamam elədilər. Gör neçə ildən, 92-dən biz hesab elə ki, düzlərdə qaldıq da, demək olar ki, çox pis vəziyyətdə. Ən möhkəm döyüşlər bizim kətdə getdi. Valla bizim kətdə olan şəhidlər, mənim özümün qardaşım şəhid oldu. Aybəniz Əliyeva özü Ağdam rayonundandır. Ağdərənin Sırxavənd kəndinə gəlin köçüb. 1992-ci ildə Azərbaycanın Milli Məclisi Ağdərə rayonunu ləğv edəndə Sırxavənd Ağdamın ərazisinə qatılıb. Axşama cəmaq burada oturum, mən televizor izləyirəm ki, görüm bir gündə Ağdamın alınma xəbərini versinlər mənə. Onu gözləyirəm. Aybəniz Əliyeva televiziyadan gözünü çəkə bilmədiyini deyir. Bütün işğalda olan torpaqların, amma ilk növbədə də Ağdamın azad olunması xəbərini gözləyir. Elə ki, desinlər Ağdam alındı, mən ona nətər deyim, gedərəm həmən gün, gedərəm. Gedərəm birinci qardaşımın məzarını görərəm. Mən bir dəqiqə durmaram. Gedib elə orada bir dənə çadır qurub, mən o havanı almaq istəyirəm. Qardaşımın qəbrini məsələn görmək istəyirəm ki, görüm o salamatdırmı. Aybəniz Əliyeva deyir ki, atası vətən həsrəti ilə vəfat etdi. Amma ümid edir ki, anasının doğma torpaqlara gedib oranın havasını udmağa ömrü yetəcək. Neçə ildir gör, 30 ildir. Onun bir arzusu var ki, getsin o balasının məzarını görsün. O xəstədir, yerdədir, onu ancaq həkimlə saxlayır. Birdən qardaşıma deyir, qardaşım deyir ki, nənə səni, vallahi sən, nə ilə olur olsun saxlayacağım, səni balana qovuşduracağım. Balam, məni aparın, onu görün də bastırın, onun şəklində mənim sinəmin üstə qoyun. Onun biraz sordu ki, məni buralarda bastırmayın. Sentyabrın 27-sindən Dağlıq Qarabağda döyüşlər yenidən qızışıb. Azərbaycan, Ağdərə və Füzuli Qubadlı istiqamətlərində bir sıra ərazilərin işğaldan azad olunduğunu açıqlayıb. Dünya Birliyi tərəfləri atəşkəsi bərpa edib, münaqişəni danışıqlar yolu ilə həll etməyə çağırır.